İndi imkan verin sözümüzü deyək ha. Bəs salam. Salam, götür. Günahlarda mıydı? Yiye şimdi. Kazada bir nefes saklandı. Biraz aralı. Bir nefes de saklandı. Kırahtan gel, kırahtan gel. Gördüğünüz şimdi bir nefes de saklandı. Gördüğünüz kimi bir nəfər də yenidən saxlanıldı. Tamam, sizə izlə etdən, iki nəfər yenə də saxlanıldı. Bu maşına yenə də saxlanıldı. Bu qədər üç metrin əsası. Sizə zarf edəyəm, maşın. Gel. Gel kesin sizi kabul edeceğim. Gel abla kabul edeceğim. Gel abla. Gel abla. Gel abla. Gel abla. Gel abla. Gel daha bir nefer gördüğünüz kimi, Qarabağ əlli. Elim əni də baxını göstərək ki. Mənə göstərəm, əlim! Əlim oğlum! İki nəfər, iki nəfər. Daha üç nəfər, artıq üç nəfər saxlanıldı. Gördüyünüz kimi Qarabağ əlli idi, bəyəkvar problemləri demək çalışıldı. Gördüyünüz kimi artıq burada... Arkadaş Qarabağ əlli, sən nə edirsiniz? Ayla.